Növbəti mövsümdən futbol üzrə Azərbaycan 1-ci divizyonunda çıxış edəcək Mingəçevir klubu hazırlıqlara start verib. Nur şəhərinin təmsilçisi Yaşar Məmmədzadə adına Mingəçevir şəhər stadionunda toplanışladı. Hazırlıq prosesi isimə hərəkətləri ilə başlayıb. Seleksiya xarakterli toplanışda baş məşqçi Azər Həşimov yeni gənc oyuncuları sınaqdan keçirir. Məşqlərə 20 futbolçu dəvət olunub ki, onlar gənc mütəxəssisin etimadını qazanaraq Mingəçevirin 1-ci divizyondakı heyətində yer almaq istəyirlər. Baxışa gələnlərin nəyə qadir olduqlarını bilmək üçün futbolçular həm məşq zamanı, həm də iki tərəfli oyunlarda ələkdən keçirilir. Günlərim seleksiya xarakterli məşqimiz başladı və 2 həftəlik planlaşdırırıq ki, məşqimiz olsun seleksiya xarakterli. Ondan sonra avqustun 2-sindən arsa 12-sinə kimi təlim məşq toplantısı fikirləşirik və orada yoldaşı görüşləri oynayıb, gücümüzü sınıb və çempionata hazırlaşacaq. Komandanın toplanışında 6 qapçı yoxlanılır. Onlardan özünü ən yaxşı tərəfdən göstərən 3-ü heyətə cəlb ediləcək. Qapçılardan işləyən məhsi kimi 6 qapçını gördünüz. Hal-hazırda onlardan içində qərar vermək birinci günə bəhs etməsə də, İnşallah ki, gələcək məşqlərimizdə onlar barədə qərar verəcəyik. Ən azından 2 gənc qapçını, bir də ən birinci bir qapçı kimi yaşlı qapçı saxlayıb. İnşallah çempionata davam edəcəyik. İnşallah bu şeylərə nəzarət eləməliyik. Həqiqətən də məsuliyyətli bir işdir. Məsuliyyətli bir işin üzərində çalışmaq özü də bir məsuliyyətdir. İnşallah ki, uşaqlara güvənirik. Gələn uşaqlarda uğurlar hazırlayırıq. Allahın izniyle yaxşı olur. Komanda Energetik adı ilə sonuncu dəfə 1-ci divizyonda 2016-2017-ci illər mövsümündə mübarizə aparıb. Kollektiv maliyyə çətinliyi səbəbindən 2017-ci ildən yeni yaradılan region liqasında çıxış edirdi. Orxan Cəfərzadə, Mingəçevir.